Bir daha sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Hər birinizi ürəkdən salamlayırıq. Bugün Azərbaycan Televiziyasının səhər efirindən. Və verilişimiz başlayarkən bildirdik ki, bugün sizə təqdim edəcəyimiz mövzular da var və ilk mövzumuza indi keçid alacağıq. Söhbət xatirə gününü qeyd etdiyimiz görkəmli rejissorumuz Mehdi Məmmədovla bağlı olan mövzudan gedir. Bu rejissorumuzla bağlı mövzu müzakirəmizdə studiyamızın qonağı da təşrif buyurub, biz onunla indi ünsiyyətdə olacağıq, təqdim edək. Qonağımız əməkdar incəsənət xadimi Rafiq Sadıqov. Sabahınız xeyir olsun. Sabah xoş gəlmisiniz. Xoş gəlmisiniz. Çox sağ olun. Rafiq müəllim, Mehdi Məmmədovun yaradıcılığı olduqca genişdir. Şuşada doğulub, Gəncədə də işləyib, bir müddət orada dram teatrında və demək olar ki, bizim teatrlarımızın böyük əksəriyyətində o işləyib. Tamam, və onun təhsili, onun peşəkarlığı həm də vaxtilə Moskvada aldığı təhsillə də bağlıdır. Bakıda dram teatrında, Rus dram teatrında, akademik teatrdakı fəaliyyəti. Əvvəlcə mən istərdim, düzdür, siz də yəqin ki, sezdiniz. Mən onu aktyor kimi yeganə fəaliyyətini də xüsusi vurguladım, onu bağışlamaq olar filmindən. İnsanlar vizual olaraq onu tanıyırlar. Bəli, məşhur mayor obrazı, səs tembri, gözəl səs tembri və onun gözəl diksiyası. Mən istərdim, biz onu daha çox rejissorluq fəaliyyətini vurgu edək, çünki onun əsas fəaliyyəti bu sahədədir. Buyurun. Təşəkkür edirəm, çox sağ olun ki, siz Mehdi müəllimi xatırlayırsınız. Onun 100 illiyi münasibəti ilə də bizim hörmətli prezidentimiz Sərəncam imzalamışdı. Əvvəla Mehdi müəllim Tanrının Azərbaycan xalqına, Azərbaycan mədəniyyətini, incəsənətini, fəlsəfi, estetik fikrini yaşatmaq, əbədiləşdirmək üçün bəxş etdiyi dahi bir sənətkar olmuşdur. Mehdi müəllimin yaradıcılığını siz qeyd etdiyiniz çox şaxəli, hər tərəfli olmuş rejissor, aktyor, tənqidçi, estetik, kafedra müdiri, Azərbaycan mədəniyyətini, incəsənətini dünya tədbirlərində təqdim edə bilən Teatr Xadimlər İttifaqının sədri, görün nə qədər vəzifələr fəaliyyət olmuşdur və mən onu da qeyd edirəm ki, Mehdi Məmmədov o öz dövründə, bu gündə onunla müqayisə edilə biləcək ikinci bir şəxs yoxdur. Mən onu o zaman təqdim edər zaman Tavslanoğovla, Azərbaycan Mambetovla, digər böyük sənətkarlarla müqayisə edəndə gördüm ki, onun fəaliyyət dərəcəsi o qədər genişdir ki və onun yaratdıqları bugün əbədi olaraq Azərbaycan mədəniyyətini həqiqətən dünya mədəniyyətində təmsil edə biləcək sənətlər yaratmışdır və o 1974-cü ildə Moskvada Azərbaycan teatrının 100 illiyi münasibəti ilə orada çıxış eləmiş və öz teatrın tamaşalarını orada təqdim etmiş və o dövrdə mən ümumi lider Heydər Əliyevin zəhmətini, əməyini yüksək qiymətləndirirəm ki, onun sayəsində Azərbaycan teatrı 100 illiyini Moskvanın ən böyük teatrların birində Malı teatrda qeyd elədi və o zaman isə bizim görkəmli 3 aktyorumuzu Esseri Xalq Artisti verildi. Onların birində də Mehdi Məmmədov idi. Yəni, o İsmail Osmanlı, İsmail Dastanlı kimi dahi sənətkarlarımız Xalq Artisti adına, Esseri Xalq Artisti adına layiq gördülər. Mehdi müəllim siz qeyd eləmiş rejissor fəaliyyəti nə cürdür? Bax, indi Qayanı misal çəkdiniz, düzdür? Qaya filmdə yaratdığı, onu başlama olarmı filmdə yaratdığı? O, Mehdi müəllim gəncə, Moskvanı da xatırladınız. Moskvada təhsilini bitirdikdən sonra Gəncəyə gəlir. 40-cı ildə Gəncədə Bahar Məmməd Hüseyn Təhmasibin Bahar əsəri ilə başlayır. Bahar əsəri əsasında onu başlamaq olarmı filmi çəkdim. İlk rejissor kimi və Azərbaycan teatrını, Gəncə teatrına o dünya nümunələrini gətirə bilib. Özdə ki, maraqlıdır ki, müharibə dövrü başlanan ərəsədə o dövrə uyğun olaraq əsərlər tamaşaya qoymuş, həm də ki, o dövrdə ictimai xalqın əhval ruhiyyəsini qaldırmaq üçün Lafediviqanın, Kaldoninin dünya şöhrətli dramaturqlarını, komediyalarını qoymuşdur. Rafiq müəllim, sizin sözünüzə qüvvət, az əvvəl siz məşhur mayor Qaya obrazını xatırladınız. Mən istəyirəm tamaşaçılarımıza həmin məqamı təqdim edək. Qoy tamaşaçılar eyni zamanda biz də baxaq, xatırlayaq Mehdi Məmmədovun həm də aksiyoloq qabiliyyətini. Si do çərəklik, r çərəklik, r yarım, do si səkkizlik, lə yarım, si do çərəklik, r zəngülə, r yarım. Sizin bu nəzakət vuruşluğunuz çox bacarıqsız və yersizdir.
Mən nədənsə elə əvvəldən sizin gözünüzə... Mən ümumiyyətlə sizin kimi adamlardan xoşlanmıram. Sağ olun. Dəyməz. Mən də elə sizin kimiyəm. Xüsusilə çalıb oxuyan qızları heç xoşlamıram. Çox sağ olun. Dəyməz. Bilmirəm, siz də özünüzə bir qədər mədəniyyəti olan Mavin tapa bilmədinizmi? Necə məyər? Yoxsa sizə bir söz zədd deyib? Söz nədir ki? Lab təhqir elədi. Deyir, mənim oxuyub çalan qızlardan zəhləm gedir. Nə? Yox canım. Gedirsən? O kimdir elə? Rafiq müəllim, bildiyimiz kimi Mehdi Məmmədov həm romantik və realist səpkili tamaşalara quruluş verib, eyni zamanda resenziya janrının formalaşmasında da müstəsna xidmətlər olub. Bu barədə nə deyə bilərsiniz? Buna qeyd edim ki, Mehdi Məmmədov Azərbaycan teatrına, rejissorluğuna, dramatik, siz dedik ki, komik bir əhval-ruhiyyə gətirməklə Azərbaycan teatrında öz milli zəmində yaranmış ənləri davam etdirməklə dünya teatr nailiyyətlərini Azərbaycan teatrına gətirə bilmişdir. O həmişə deyərdi ki, dünya teatrının ənəllərini gərək Azərbaycan teatrına hoxdurmağı, bacarmaq lazımdır. O milli zəmində o maraqlı bir poetik bir sualı var, sözü var ki, deyir Rusiyadan, yəni Rus teatrından dərilmiş saplağı Azərbaycan teatrında əkmək üçün onu milli zəmin və milli torpaq lazımdır. Və ondan əlavə də maraqlı bir cəhəti də qeyd edim də, Mehdi Məmmədov həmişə onun komediyalarında bir poetiklik var idi, şən gülüş var idi, faciələrində isə Yunan faciə ənləri var idi. Çünki o hələ Moskvaya daxil olanda Eskil dramaturgiyası haqqında bir məruzə eləmişdi, əsas yazmışdır. Və siz resenziyaların adını çəkdiniz. Demək lazımdır ki, Mehdi Məmmədov Azərbaycan teatrşünaslıq elmində Cəfər Cəfərovdan sonra yeganə şəxsiyyətdir ki, Azərbaycan teatrı haqqında böyük tədqiqat işləri aparmış, onun yazdığı kitabla özdə ki, maraqlı bir şey cəhdi deyim sizə ki, siz orada aktor sənətində qeyd elədiniz, onun sənət ulduzu kitabı var, Hökümə Qurbanov haqqında yazdığı kitab. O, poetik bir kitabdır və həmin kitab bir nümunə kimi bu gün də Azərbaycan teatrşünaslığı üçün nümunə sayılan bir kitabdır aktor sənəti haqqında. Və ilk dəfə olaraq Mehdi Məmmədov bu vaxta qədər yazılmayan, yəni indiyə qədər istifadə edilən rejissor sənətinin kitabının müəllifidir. İndi də ali məktəblərdə o kitabda istifadə olunur. Məlim, biz teatr fəaliyyətindən danışırıq Mehdi müəllim. Bəli. Amma mən istərdim, çox maraqlı bəlkə də tamaşaçılarımız üçün maraqlı olan məqamlara da toxunaq. Məsələn, onun övladı Elçin Məmmədov biz vurğulaya bilərik. O görkəmli rəssam idi. Biz həm də onu məşhur Dədə Qorqud filmindəki çoban obrazı ilə tanıyırıq. Belə yekəpər onun övladı. Digər bir övladı isə bu gün də öz yaradıcılıq fəaliyyətini davam etdirən kinoşünas Ülvi Mehdidir. Azərbaycan kinosu, dünya kinosu ilə bağlı çox böyük peşəkarlardan biridir. O həmişə, belə deyək, kino mühiti ilə də həm də əlaqəli. Barat Şəkinski onun yoldaşı, Şəfiqən Məmmədov onun yoldaşı. Bu məqamlardan çıxarış edərək, onun məhz kinoya deyil, teatr olan meyli, niyə məhz teatr o seçmişdi? Yəni, bununla bağlı o xatirlərində nələrsə vurğulayıb mı? Əvvəla qeyd etmək lazımdır ki, Elçin o zaman Mehdi müəllimlə birlikdə qoyduğu tamaşalara bədii tərtibat vermiş və siz bilirsiniz ki, Mehdi müəllimin son dövrdə yaratdığı Hüseyin Cavid əsərlərini, İblisə, Xəyyama, o həmişə deyərdi ki, mən müəllimim Hüseyin Cavidə borcluyam və bu borcum ancaq onun əsərlərini tamaşaya qoymaq üçün İblisini biz misal göstərə bilərik. İblisdə də mən Elçin bir rəssam kimi iştirak etmişdi və dövlət mükafatına layiq görülən sənətkarlardan da biri Elçin idi. Elçin, hətta Mehdi müəllimin bir belə bir fikri, sözü, tələbi var idi ki, rəssam istər bəstəkar, o tamaşada, teatrda müstəqil deyil. Teatr yaradıcı bir sənətkardır. Onun yaratdığı istər tərtibat, musiqi tamaşanın ruhuna uyğun olmalı. Bir-birini və Mehdi özdə ki, maraqlıdır ki, teatrda gərək
fikir aydınlığı və fikir tamlığı olsun, bütövlüyü olsun və elçinin də sənətkarlığı məhz rejissor fikrini duymaq, ali məqsəd üçün tərtibat yaratmaq bacarığından idi. Və ona görə də əlbəttə ki, yəqin ki, elçinin hardasa həyatında, sənətində, genlərində Mehdi müəllimin, Baraj Şəkin İsqayanın təsiri olmuşdu ki, o həm gözəl aktyor, həm gözəl, hətta o rejissorluq təşəbbüskarı da vardı, təşəbbüs eləmişdi və gözəl də rəssam idi. Onun bədii tərtibatı ona görə də çox qiymətli olmuşdur və dövlət mükafatına layiq görülmüşdür. Mehdi Məmmədovun rejissorluq, rejissor üslubunun fərdi keyfiyyətlərini qısaca olaraq necə xarakterizə edərdiniz? Bax, Mehdi Məmmədov əvvəla tamaşa bütövlüyü yaratdı. Mehdi müəllim aktyorlarla fərdi işləməyə bacarığı yaratdı. Opera teatrında qeyd elədi. Opera teatrında ilk dəfə olaraq yenilik nədən idi, ibarət idi. O vaxt opera teatrında aktyorlar rejissor çubuğundan asılı idilər. Rejissor çubuğuna qarşısında çıxış edirdilər. Mehdi müəllim o ştampları zadı götürdü, hamısını yığışdırdı, müstəqillik verdi. Mehdi müəllim bədii tərtibata, rəssam işinə, sonra musiqiyə, Mehdi müəllim Tofiq Quliyev kimi, Cangir Cangirov kimi böyük bəstəkarları teatr aləminə gətirə bildi. Mənə gəlir ki, bu onun həm də Rusiyadakı, Moskvadakı o təhsili ilə bağlıdır ki, o Avropa mühitini və Sovet mühitində olan yenilikləri gətirib bizim teatrımızda da onu tətbiq edə bildi. Azərbaycanda Stanislavski sisteminin yaradıcılarından biridir və Stanislavski sisteminin biotexnikə, yaradıcılıq elementlərinin yaşamadığı, yaddaşdığı, görmək və bütün bunları o əsərlərində, tamaşalarında aktyorlarla iş prosesində onları əməldən çıxış edərək, öyrədə-öyrədə onları yetişdirirdi. Rafiq Mənim, bugün bütün aktyorlarımız ona borcludurlar. Təşəkkür edirik. Biz təşəkkür edirik. Biz günlərlə danışa bilərik, saatlarla. Çünki onun hər bir tamaşasını biz ayrıca qeyd edə bilərik. Əlinizdə kitab var. Bir anons da vermək istəyirəm. Mehdi müəllim 100 illiyinə əlaqədar olaraq Teatr Xadimləri İttifaqı, bax, belə bir kitab nəşr elətdirib. Bu Teatr Xadimləri İttifaqını dünən yox sıra gün çapdan çıxıb da bugün saat 4-də də Teatr Xadimləri İttifaqında təqdimat mərasimi olacaq. Və yaxşı ki, sizin veriliş bu təqdimatı elədi və mən baxmaq yox, bu kitabı sizə bəxş edirəm ki, siz gələcəkdə Mehdi müəllim haqqında, ümumiyyət Azərbaycan teatr haqqında, verilişlər hazırlayanda. Biz onun yaradıcılığı barəsində ayrıca bir veriliş etsək, bu kitabdan boluca yararlana bilərik. Bu kitabın məsələn nəşrində Ayda xanımın, Qafarovanın, Elmirə Kərimovanın, Məryəm Əlizadənin oxucular bunu necə əldə edə bilərlər? Bugün təqdimat mərasimi də orada olacaq. Yəni satışda olacaq mı bu? Yəqin satışda olacaq. Bu nadir bir nüsxədir. Çünki burada Mehdi müəllim ömrün səhifələri həm də xatirələrdə yaşayan sənətkar. Rafiq müəllim, bu çox gözəl yenilik oldu. Biz minnətdarıq. Çox sağ olun. Bu kitabı həm bizə hədiyyə etdiniz, ömrünüzdə Mehdi Məmmədov haqqında xatirələri bizimlə bölüşdünüz. Təşəkkür edirik. Bizim isə proqramımız davam edir.